Mən Şirvan şəhərinin sakini Həsən Vadəm. Mən Azqabur rayonu Cilan Selmin MMZ-sində şikayətçiyəm mən. Mən ailəliyəm, 3 dənə körpə uşağım var, 2 qızım var, 1 oğlum var. Qızımın biri xəstədir, əlildir, 150 manat pensiya alır. 2013-də mən Azqabur rayonu Cilan Selmin MMZ-sində düzəldim fəhlə. Mən orada işləyə-işləyə, mən uşağımı 5 nömrəli xəstəxanaya aparıb gətirdim xəstəliklə Bakı şəhərinə. Mən orada uşağımın xəstə kağızında Cilan Selmin rəhbəri Qəni Vanar müəllim də bilirdi. Cilan Selmin Abdülqadir Ağazadə müəllim də bilirdi. Cilan Selmin prezidenti Mirzəyev müəllim bilirdi ki, mənim uşağım xəstədir. Kağızını da göstərmişdim, xəstəlik kağızın. Vaxtı vaxtıma işimə gedib gəlirdim. Yoldaşım işləmir, xəstə uşağa baxır. 2013-dən 2017-dən mən Bakı şəhərinə 5 nömrəli xəstəxanaya aparıb gətirirdim. Ay bay. 2017-nin avqustun 18-i mənim uşağım pirin tutdu təcili. Mən iş yerimdə dayanmadım. Götdüm apardım Bakı şəhərinə 5 nömrəli xəstəxanaya. Bakı şəhərinə qayıtdım. Bir gün işdən qaldım mən. Bakı şəhərinə qayıtdım, getdim işimə, məni işimə buraxmadılar, axıranlar. Dedim, niyə görə? Dedi, Cilan Selmin Adilkadı Ağazər müəllim demiş, bizə tapşırıq verib ki, Həsənov adam gələndə iş yerinə buraxmıyor. Dedim, niyə görə də? Dedi, valla biz bilmirik. Zəng elə, özünə söhbət elə. Mən bir saat gözləməli oldum orada. Bir saatdan sonra mən zəng elədim Ağazada Azər müəllimə telefonla. Dedim, mənə işimə buraxmadı. Dedim, mən tapşırıq vermişəm. Dedim, niyə görə də? Dedi, dur orada, gəldim. Mən çox gözləməli oldum orada. Bir saatdan sonra nazla gəldi, məni qəbul elədi bu. Girdim otağına, dedi, niyə qalmışam? Uşağımın xəstə kağızını göstərdim buna. Baxdı, dedi ki, burası əsasən xəstəxanadır. Dedi, niyə qalmışam? Dedim, bu uşağım xəstədir, iş yerimdə deyənmədim. Bir gün ötürü 10 gün qalmamışam, 1 ay qalmamışam, 5 gün qalmamışam, 1 həftə qalmayıb. Bir gün iş yerimdə işə gəlməmişəm də, uşağım bu xəstədir. Dedi, işdən çıxardı. Dedim, niyə görə də, nə səbəbə görə? Bir gün ötürü adam işdən çıxardarlar, çıxartmazlar. Qanunda belə şey yoxdur. Günümdən kəsdi. Peşman gəldim evə, səhər günü getdim Bakı şəhərinə, Cilan Xocada Mirzəyev müəllimi qəbuluna küsməsədi, məni qəbul eləmədi bu. Peşman qayıtdım evə, gəldim evə. Dəfələrlə Cilan Selmin prezidenti Mirzəyev müəllimə dəfələrlə məktub yazdım. Apardım Bakı şəhərindən, apardım atdım. Cilan Şirvan şəhərinin poçtuna atdım. Mənim məktubum nəsəsi qaldı, baxılmadı da məktubuma. Sırda tulladılar ayına. Cilan Selmin prezidenti Qəni Vanar müəllimə dəfələrlə məktub atmışam, mənim məktubum nəsəsi qalıb baxılmayıb. Azərbaycan prezidenti İlham Əliyevə dəfələrlə məktub yazmışam, aparıb Bakı şəhərindən də atmışam, Şirvan şəhərinin poçtundan da atmışam, mənim məktubum nəticəsi qalıb, baxılmayıb, cırıb atıblar oyuna. Azərbaycan vice prezidenti Mehriban xanıma dəfələrlə məktub yazmışam, mənim məktubum nəticəsi, yəni ki, mənim məktubumu saymadılar da, mənim məktubumu cırda tulladılar oyuna. 2017-dən 2021-əcən, indiyin gününəcən, mən dəfələrlə məktub yazmışam, cənab prezidentə, Mehriban xanıma, mənim məktubum baxılmayıb. Cırıb atıblar ona, ya poçtdan cırıb atıblar, ya prezident aparatından cırıb atıblar, haradan cırılıb, mən özüm də bilmirəm. Üzümü tutub Azərbaycan prezidenti İlham Əliyevə, Azərbaycan vice prezidenti Mehriban xanıma xahiş eləm sizdən, deputatlardan, nazirlərdən, xahiş eləm sizdən, gedin o zavoda araşdırın. Bu insanlar, bu Mirzəyev müəllim 2005-də gəldi o zavoda, öz qrupasını yığdı başına, 2005-dən 2017 indiyin gününəcən haqsızlığı başalıb o gedir Cilan Selmikdə. Zavodun evini yıxıblar, zavoda ziyan vırıblar. Mən layiq görmürəm ki, o insanlar o zavodu işlətsinlər. Xahiş edirəm Azərbaycan prezidenti İlham Əliyevə, Azərbaycan vice prezidenti xahiş edirəm ki, o adamı, o adamları
İşten tulluyor o adamları. O zavoda layık değiller onlar. Layık değiller onlar. Benim mehduma bakmırlar, benim mehdumu saymırlar, beni defalarla mehdub yazmışam, tırıb atıblar o ayına. Üzümü tutup Azerbaycan Prezidenti İlham Aliyev'den, Azerbaycan Vice Prezidenti Mehriban Hanım'la xahiş edirəm sizden, döne döne xahiş edirəm. Məni öz işimdən bərpa edəsiz.